Mən Ramiz Musayev, avtomobil jurnalisti və lifestyle bloqerəm. Avtomobillər yalnız dəbdəbə və nəqliyyat vasitəsi deyil, həm də təhlükəsizlik təmin edən yeni texnologiyaların yaranmasına təsir edən sahədir. Bu gün sizə avtomobillər qədər həyatımızı asanlaşdıran tətbiq barədə da danışmaq istəyirəm. İlk dəfə MPay tətbiqi ilə qarşılaşdığımda çox maraqlı bir funksiya diqqətimi cəlb etdi. Deməli, Azeriqaz və Azərsu NFC kartlarının balansını tətbiqdə, MPay-də artırmaq mümkündür. Düşünün ki, bunun üçün evdən çıxmaq ehtiyacı yoxdur. Sadəcə tətbiqdə xidməti seçib kartı telefona yaxınlaşdırırsınız. Nəzərə alın ki, telefonunuzda NFC aktiv olmalıdır. Bu funksionallıq yalnız MPay tətbiqində mövcuddur. Nəzərə alsaq ki, həm su, həm qaz balansı gözlənilməz zamanda bitir. Məsələn, gecə yarısı və ya hətta üstü tezdə. Onda MPay köməyə gəlir. MPay ödəniş vaxtıdır.